Mən elə gəlir ki, mən hər şeyə bir qədər gecikmişəm. Gözəl mahnılarım var. Bəxti açılmıyor bu mahnıların. Yəni, mən orada günahkaram. Bəs o kaşki dediyiniz məqamlarda özünüzə bərayət qazandırdığınız anlar da yəqin ki, olub. Bağışlaya bilmişsiniz onu? Eləsi var ki, bərayət qazandırmışam. Eləsi var ki, elə indiyə qədər kaşki. Çatışmayan cəhətim mənim çox iddiasız olmağımdır. Niyə qaçırdınız özünüzdən ya da ondan? İki dənə notu yan-yana qoyur və özünü bəstəkar hesab eləyir. Mən hələ də özümü bəstəkar hesab eləmirəm. Mən o mahnını yazandan sonra elə bildim ki, müharibəyə getdim, gəldim. Cavanlara da üstüb deyirəm, hamıya, heç nəyə gecikməyin. Peşmanlıq yaşamısınız? Elə peşmanlıq yaşayıram da. Dediniz, özə çox yaxşı dediniz. Bəlkə heç demədiyim şeyləri mən bu verilişdə dedim. Sənətşünaslıq üzrə fəlsəfə doktoru, musiqişünas, bəstəkar Günnar Verdiyeva. Təşəkkür edirəm ki, dəvətimi qəbul edib studiyamıza təşrif buyurmuşsunuz. Mən təşəkkür edirəm. Çox sağ olun. Minnətdaram. Sizin həyatınız və yaradıcılığınız maraqlı anlarla, məqamlarla doludur. Bəzən insan nələrisə etməyə gecikir, bəzən isə tələsir. Siz öz ömrünüzə nəzər yetirəndə daha çox nəyin fərqinə varırsınız? Gecikmisiniz, yoxsa tələsmisiniz? Ya bəlkə hər şeylə vaxtında baş verib? Məncə, hər şey vaxtında baş verməyib. Mən elə gəlir ki, mən hər şeyə bir qədər gecikmişəm. O da mənim özümün yəni, mənəviyyatımdan irəli gəlib. Bəlkə biraz iddiasız olmağımdan irəli gəlib. Bəlkə daha çox ailəm üçün, özüm üçün, yaxınlarım üçün yaşamaq arzusundan irəli gəlir, ola bilər. Yəni, ona görə, məsələn, siz məni bəstəkar kimi təqdim elədiniz, düzdür. Amma bəstəkarlığa da mən çox gec başlamışam. Düzdür, 7 yaşında, 8 yaşında artıq Bülbül adına orta ixtisas musiqi məktəbində oxuyanda mən orada kiçik əsərlər yazırdım. Məsələn, şən rəqs, lirik rəqs, belə bir instrumental, sözsüz kiçik əsərlər yazırdım. Əsər demək olmaz da, kiçik bir piyeslər yazırdım və elə oradaca qalırdı. Siz ziyalı ailəsində dünyaya göz açmışsınız. Unudulmaz yazıçımız Əlfi Qasımovun qızısınız. Mənim üçün Əlfi Qasımov deyiləndə ilk ağlıma gələn əsər Adilənin Taleyidir. Və bu əsəri özünə örnək götürən, həyat kredosuna çevirən insanlar da az deyil. Amma sizin taleyiniz də maraqlıdır. Belə bir anlayış var. Sandıq ədəbiyyatı. Bir müddət sanki siz yazdıqlarınızı, yaratdıqlarınızı gizlədirmiş kimi bir küncdə saxlayırdınız. Amma vaxt gəldi, vədə yetişdi, gün işığına çıxardınız və bu əsərlər uğurlar qazanmağa başladı. Və ələ xüsus siz bir bəstəkar kimi hərbi vətənpərvərlik mövzusunda yazdığınız mahnılarla daha çox tanındınız, uğur qazandınız, şəhidlərə ithaf etdiyiniz, vətənə ithaf etdiyiniz və ülvi məhəbbətimiz olan anaya ithaf etdiyiniz mahnılar bugün artıq müğənnilərin ifasında səslənir, dillər əzbəridir, könlümüzdən keçənləri anlatır. Bəstəkar kimi yanaşdığınız mövzular da mənə maraqlıdır. Ürəyinizin sarı simindən istəyirəm danışasınız. Çünki bu sarı sim sizi daha çox həmən vaxt bu mövzulara can atmağa sövq edir. Sarı simi elə düz dediniz, elə sarı simə toxundunuz əslində. Çünki mahnılar yazırdım. Yəni, müğənnilərlə bölüşmürdüm, müğənnilərə çoxsunu heç vermirdim. Evdə indi də nə qədər gözəl mahnılarım var. Hansı ki, heç hələ işıq üzü görməyib, hələ bəxti açılmıyor bu mahnıların. Yəni, mən orada günahkaram, mən bunu eləməmişəm.
mən gecikmişəm və hələ də gecikməkdə davam eləyirəm. Amma bax bu şəhidlər mövzusu, bu müharibə mövzusu o qədər mənə qəlbən toxundu ki, ağlayırdım, özümə yer tapa bilmirdim. İndi kimsə müharibədə çalışırdı, müharibəyə gedirdi, vuruşurdu, döyüşürdü. Kimsə nəsə başqa işlə məşğul idi. Mən hər öz sahəsində. Hər öz sahəsində. Mən düşünürdüm ki, mən biganə qala bilmirdim. Mən nəsə eləməliydim ki, bu müharibəyə mən də kömək eləyim. Mənəvi dəstək olum bəlkə. Bəlkə onunla öz sarsıntılarımı bir balaca çıxarda bilərəm içimdən. Mərd oğul vətənə əskər olar. Ürəkdə tükənməyən arzular cəbhəyə döyüşə apardı yollar. O mahnıda çox dərin lirizm və kədər var. Həmçinin qürur və inam. Bu kədərin içində bu inamı necə yarada bilmisiniz, onu mən deyə bilmərəm. Amma bir dinləyici kimi, musiqi zövqünə güvənən bir insan kimi, o kədərin içində o inam və ümid necə baş verir? Biz nədən irəli gəlir məncə? Biz yenə Qarabağın o səfalı yerlərinə gedəcəyik, görəcəyik, gəzəcəyik oraları. Yəni, o inam bir gün də məni tərk eləməyib, heç vaxtı. Yəqin ona görə, orada arzular var idi, həm kədər vardı, həm inam var idi. Şəhidlərin göydədir fəryadı, cismi burada, ruhu üsyandadır. Hər savaşı əsgərin yadındadır. Şəhidlərin qanı yerdə qalmaz, qəhrəmanlar heç vaxt unudulmaz. Amma mən o mahnını bəstələyəndən sonra əvvəl deməli instrumental gəldi. Şəhidlərə həsr elədiyim instrumental bir musiqi kimi bəstələndi. Elə toxundu o xanım İsmail qızıya, o qədər ona təsir elədi ki, təxminən elə 3 günün içində ərsiyə gəldi o mahnı, yəni şeir formasında yazdı. Mənə görə bir mahnının elə uğur qazanmasının ən əsas şərti də həm musiqinin, həm də bəli, sözün sambalı olması, bir-birini tutması və uyğunluğudur. Bəli, bəzən elə gözəl musiqilərə, elə zəif sözlər yazılır, elə zəif şeirlərə bəstəkarlar müraciət edir ki, insan mat-məəttəl qalır. Bəli, amma bəli, nə yaxşı ki, sizin kimi insanlar, duyumlu, sözü sözdən seçən bəstəkarlarımız var ki, məhz bax, məsələn, xanım İsmail qızı kimi sözünü seçərək yazan, insanların qəlbinin səsinə səs verən şairlərə üz tutur, söz adamına üz tutur. Bu həmçinin mən elə hesab edirəm ki, xanım İsmail qızının həm şair, həm bəstəkar olmağından da irəli gəlir. Bəli. Çünki o sözlə musiqinin vəhdətini yaxşı duyan bir insandır. Və çox maraqlıdır. Aha. Bir bəstəkar həmkarına müraciət edir ki, mənə öz sözlərini ərmağan elə. Mən bilirdim ki, bu mahnaya yaraşan sözləri o yaza biləcək və elə də alındı. İllərdir ki, piyanoyla dostsunuz. O ağ-qara həyatın rənglərini özündə ehtiva edən o piyanonun o sirmayı dilləri ilə, o notlarla dostsunuz. Əyləşirsiniz qarşısında və ruhunuzu riqqətə gətirən hansısa duyğudan köklənərək
mahnılar, musiqilər bəstələyirsiniz. Bəs heç olub mu ki, o musiqi alətinin qarşısında susasınız? Düşünürəm ki, yəni mən o piyanonun qarşısına artıq duyğulu vəziyyətdə otururam. Artıq içimdən o duyğuları, hissləri keçirdirəm və sanki cazibə qüvvəsi kimi piyano məni özünə çəkir. Mən onda susa bilmərəm, xeyr. Artıq oturub nə isə bir yaranır və nəsə hansısa bir məşhur bəstəkarın gözəl musiqisini ifa edirəm. Ya da öz qələmimdən nəsə çıxır. Yəni, heç vaxt susmamsınız onun qarşısında? Yadıma gəlmir ki, susam. Yadıma gəlmir, susam. Bəs heç uzaq düşmək istəmirsiniz? Ya bezdiyiniz anlar olub, ya bəlkə küsdüyünüz? Musiqidən heç vaxt. Bilirsiniz, mən 6 yaşından bizi anam, atam Bülbül adına musiqi məktəbinə yönəldib. Yəni, onlar bizim taliyyimizi müəyyənləşdiriblər. Əslində, 6 yaşında uşaq nə bilə bilərdi ki, bu kim olacaq, bu nə olacaq, bunun musiqiyə həvəsi var, musiqiçi olacaq, olmayacaq. 6 yaşında uşaq hələ zorla danışır, belə baxanda. Amma valideynlərimiz bizi düzgün istiqamətləndiriblər, bax, o musiqiyə. Və mən onlara çox minnətdaram ki, mənim taliyyimi məhz belə həll eləyiblər. Həmçinin o dövrdə biz yazıçılar evində yaşayırdıq. Musiqi ilə məşğul olmaq ziyalı insanların içində bir dəb idi. Hamının evində, məsələn, piyanino vardı, fortepiano var idi. Vacib deyilsən, musiqiyə gedəsən, getməyəsən. Sonra zaman göstərdi ki, kimin istedadı var, o qaldı. Kimin istedadı biraz azdı, ya marağı azdı, o musiqidən getdi. Mahnılarınızdan biri Kaşka adlanır. Və bu mahnı insanı düşünməyə vadar edir. Sizin kaşki dediyiniz məqamlar çox olub. Kaşki görüşəydim dənizlə, dam yeri söküləndə. Kaşki görəydim gül üzünü günəşlə öpüşəndə. Kaşki atılaydım qoynuna, açaydım sillərimi. Kaşki oxşayaydı xəfifcə pərişan tellərimi. Elə bir insan var ki, kaşki deməsin. Məncə yoxdur elə bir insan ki, həyatda yaşasın, müəyyən məqama çatanda bir arxasına baxıb deməsin ki, kaşki, kaşki. Kaşkilərsiz həyat olmaz. Kaşkilərdə də fərq var da, əlbəttə ki. Elə bir kaşki var ki, onun bütün həyatını həll eləyib, yəni pis mənada istiqamətləndirib. Kaşki onu yandırıb, yaxıb, ömür boyu sarsıdıb. Elə kaşki də var ki, onsuz da keçinmək olarmış yəqin. Əlbəttə, kaşkidə təəssüf də var, bir niskil var. Kaşkidə bir hansısa hərəkətindən narazı qalmaq var. Bunların hamısının məcmusudur da elə bil kaşki. Facebook səhifələrində bir şeir gördüm. Təranə Məmməd, çox istedadlı bir şairəmiz, yazıçımız. Kaşki şeiri gördüm. Oxudum, o qədər mənə təsir elədi ki, o. O dəqiqə mən bu şeirin musiqi ilə təmasını hiss elədim. Bəs o kaşki dediyiniz məqamlarda özünüzə bəraət qazandırdığınız anlar da yəqin ki olub. Bağışlaya bilmisiniz onu? Eləsi var ki, bəraət qazandırmışam, eləsi var ki, elə indiyə qədər kaşkidir. Hələ də kaşkidir, elə məqamlarda olub. Mənə elə gəlir, belə anlarda insan bəzən unutqan olmağa çalışır. O da var, bəli, düzdür. Haradasa o kaşkilər sənə çox təsir eləyəndə, mənəviyyatına təzyiq görsədəndə yanı. Onda çalışırsan ki, onsuz da heç nəyi geriyə döndərmək olmaz, məlum məsələdir. Unutmağa çalışırsan, bəli. Çalışırsan ki, o barədə düşünməyəsən. Heç olmamış kimi davranasın. Heç olmamış kimi davranasın. Alınmır? Alınmır, yox, yox. Çalışırsan, istəyirsən, eləyəsən. Amma içindəki onsuz da içindədir. Sənin içindəki yük hara getsən də səndən gedir də, qalmır ki. Sən burada onu qoyub getmirsən ki, arası. Onsuz da səninlədir ömrünün axırına qədər. Ona görə kaşki insanlar kaşki az deyəydi. Yəni, elə davranaydılar ki,
elə hərəkət eləyirdilər ki, hər şeyi vaxtında eləyirdilər ki, kaş ki demək məcburiyyətində qalmayırdılar. Gəlin bu kaşkiləri bir kənara qoyaq, ona üz tutaq, ondan danışaq biraz. Sizin üçün o kimdir məsələn? O deyəndə əlbəttə ki, mən bir mənalı şəkildə ən yüksək zirvəni nəzərdə tuturam. Yəni, ilahi bir qüvvə kimi mən onu qavrayıram. Bir də o deyəndə həyatda nəyisə düz eləməmişəm. Bax, onu da nəzərdə tuturam mən. Bax, mən axı onu niyə belə elədim? Mən belə eləməməli idim. Yəni, mənim həyatımda da olub da elə anlar. Mənim, məsələn, çatışmayan cəhətim, mən sizə deyim açıq, mənim çox iddiasız olmağımdır. Heç vaxt populyarlığa can atmamağımdır. Telli xanım, Telli Pənah qızı, salamlar deyirəm əlbəttə ona. Mənim haqqımda, mən 4-cü sinifdə olarkən Barmaqlarım Nağılı məqaləsini yazmışdı. Yəni, elə orada da qalıb o. Artıq mən populyarlığa can atım və məsələn, Bülbül adına məktəbi bitirdim, konservatoriya daxil oldum. O dövrdə bilirdim axı, məndə bu yaradcılıq var. Nə isə üzdə olmağa çalışmaq və yaxud da, məsələn, müdafiə elədim. Amma müdafiə eləməyi tezləşdirmək, mən orada da gecikmişdim, müdafiə eləyəndə də gecikmişdim. Elmi işim mənim Azərbaycan muğamları və Özbək makomlarının müqayisəli təhlilidir. O, məni konservatoriyada oxuduğum illərdə maraqlandırırdı. Muğamı dərk eləyəndən. Məktəbdə mən muğamı dərk eləməmişəm, nə deyim? Məktəb şagirdi olanda mən muğamdan çox uzaq bir insan olmuşam. Evdə dinləyirdilər atam, anam. Amma mən Bülbül adına məktəbdə klassik musiqi, yəni ruhunda tərbiyə almış bir uşaq. Klassik musiqini dinləyirdim səhərdən axşama qədər məktəbdə, evdə. Muğamlar məni heç özünə cəlb eləmirdi. Bir məqam diqqətimi çəkir. Siz gözünüzü açandan, özünüzü dərk edənə musiqinin içində olmuşsunuz. Bülbül adına orta ixtisas musiqi məktəbində oxumuşsunuz. Sonrakı illərdə də bu davam edib. Yəni, bu istiqamətdə addımlamışsınız. Amma deyirsiniz ki, mən heç vaxt şöhrət arxasıca qaçan olmamışam. Biraz mənə təzadlı gəlir. Axı, üst tutduğunuz sahə elədir ki, burada əgər istedadlısansa, səni tanıyacaqlar, səni dinləyəcəklər, sən maraqlı gələcəksən və artıq bəlli bir dövrdən sonra tamaşaçın, dinləyicin formalaşacaq. Bəlkə özünüzə güvənmirdiniz, inanmırdınız. Nə idi səbəb ki, bir müddət siz qaçdınız, amma bugün qarşımdasınız və bugün uğurlar qazanırsınız, bugün nəğmələriniz sevilir. Niyə qaçırdınız özünüzdən ya da ondan? Qaçmaq deyə bilmərəm, populyarlıqdan qaçırdım, bəli. Mən müəllim idim. İncəsənət Universitetində dərs deyən bir müəllim idim. Tələbələrimin sevimlisi idim. İndi də davam eləyir. Yəni, mən müəllim kimi özümü təsdiq eləmişdim, müəllim kimi. Və bəstəkar kimi bir o qədər də can atmırdım ki, məşhurlaşmağa. Amma yazmağına yazırdım. Mən onu da yazırdım, onu ev şəraitində dinləyirdi. Qızımın gözəl səsi var, qızım ifa eləyirdi. Hamısı bunlar ev şəraitində baş verirdi. Nəsə bir qadağa var idi mi həyatınızda? Yox. Nəsə bir sərt var idi mi? Musiqi yazmaq baxımından. Tanınmaq məsələn? Yox. Heç olmayıb. Yoldaşım da məsələn incəsənət adamıdır, o da gözəl aktyordur, Məhəmməd Verdizadə. Deməli, onda biraz özünə inamdaydı səbəb. Bəlkə biraz tənbəlli idi. Bəlkə biraz tənbəlli. Bax, deyirsiniz, bax, mənfi cəhət. Bax, bu mənim mənfi cəhətim idi. Özüm də yaradıcı ailədə böyümüş bir insan olmuşam. Anam filoloq olub, atam yazıcı olub. Yəni, mən yaradıcılığın nə demək olduğunu çox kiçik yaşlarından artıq dərk eləməyə başlamışam. Amma bu kiçik yaşlarından həm də tənbəllik sizinlə yol gəlib. Yol gəlib ki, məsələn, mən... Öhdəsindən gələ bildiniz yaxşı bu tənbəlliyin, yoxsa hələ də var biraz? Yəni, üzdə olmaq istəməmək hələ də var. Amma üzdəsiz. İnanın ki, üzdə olmaq istəməmək, yəni özümü haradasa belə vacib bir insan kimi göstərmək mənim təbiətimdə yoxdur. Çox sadə insanam. Çox sadə və səmimi insanam. İndi yazdığım musiqi nümunələri şükür Allaha ki, sevilir. Mən əmin olmasaydım ki, bunlar sevilməz. Ümumiyyətlə, onları üzə çıxartmazdım. Mən mat qalıram elə bəstəkarlara, hansı ki, iki dənə notu yan-yana qoyur və özünü bəstəkar hesab eləyir.
mən hələ də özümü bəstəkar hesab eləmirəm. Sadəcə olaraq o mahnıları, məsələn, Şəhidlər Balladası, sonra Əskər Marşı yazdım. Onların ikisini də qardaşım İlqarın təkidi ilə dedi ki, ver müsabiqəyə. Müsabiqə keçirilir. Əskər və şücayət mahnıları, şəhidlər tematikası. Mən onların hər ikisini verdim və təsəvvür edin ki, hər iki mahnım anonim şəkildə dinlənilib, hər ikisi birinci mükafat qazandı. Yaradıcı insanları daha mükəmməl edən mənə görə onun kədəri olur. Çünki kədər insanda elə duyğular, elə hisslər oyadır ki, üz tutursan şairsənsə şeirə, bəstəkarsansə musiqiyə. Mənə biraz kədərinizdən danışa bilərsiniz. Çünki axı bu mahnılar elə belə yazılmır. Ələxüsus insan darıxanda daha çox ehtiyac duyur nəyisə yaratmağa. Düzdür, kiçik yaşlarında yazdığı mahnı qayğısız uşaqlıq illəri idi. Orada kədərdən ümumiyyətlə əsər aləməti yox idi. Dünyanın ən xoşbəxt uşaqlarından biriydim bəlkə mən. Gözəl ailəmiz vardı, yəni kədərlənməyə heç bir əsas yox idi. Amma sonra bir mahnı bəstələdim. Elgün Hüseynov var müğənni, o ifa elədi, sənsiz. Mən o mahnını atama ithaf eləmişdim. Atama həsr eləmişdim. Yazıçılar İttifaqının Natəvan klubunda atamın anım gecəsi keçiriləndə o mahnı orada səsləndi. Bax, o böyük kədərlə əlaqədar olaraq meydana çıxmışdı. Həqiqətən o sənsiz. Onun da sözləri Gülşən Rafiq qızınındı. O mahnı da instrumental şəkildə yarandı, sonra Gülşən ona söz yazdı. Yəni, onda dediyiniz kədəri mən onda hiss eləyib yazmışdım. Sonra ana mahnısı yazdım. Yəqin o da müəyyən bir kədərdən irəli gələrək yarandı. Bir layladı ayana, körpəliyə dönüm mən. Laylalara bürünüb, laylalara bürünüb. Şirin, şirin dinim mən. Heç bilməzdim qüssəqəm, sevgilinin bəxtikəm, dərd ol. Siz düz deyirsiniz də, elə Şəhidlər Balladası da hamısı kədərdən irəli gəlib də. Yəni, kədərlənməsəydim, sarsılmasaydım, müharibə şəraitində nəsə eləmək istəyirdim, içimdəkiləri atmaq istəyirdim. Mən o mahnını yazandan sonra elə bildim ki, müharibəyə getdim, gəldim. Bax, mən onu özümdə hiss elədim. Və mən də bu vətənin layiqli övladı kimi başım yuxarı gəzdim onda. Fikirləşdim ki, mən də nəsə eləmişəm də. Qadınla müharibəyə gedə bilmərəm. Oğlum yoxdur, göndərim. Cəbhədə vurursun torpaqlarımızı almaq uğrunda. Amma mən qadınam, həm də bəstəkarım axı. Və ona görə o kədərlə əlaqədar yazıldı. Əskər marşını da yazanda hələ Qarabağ alınmamışdı, amma o ərəfədə idi. Kimi tüfək, kimi ürək, kimi hirslə döyüşdədi. Əsirlikdə olan torpaq əskəri ilə görüşdədi. Ədalətin qələbəsi zəfərləri yürüşdədi. Vətən oğlu, igid əskər, torpaqları al geri dön. Bu millətin, bu vətənin qəhrəmanı ol geri dön. Yaxın vaxtlarda sizdən qələbə marşını da eşidəcəyik. Biz qayıtdıq nəğməsini də yəqin ki dinləyəcəyik. Mütləq, mütləq. Və bu kədərlər sevincə döndükcə də yenə də yeni yaradıcılıq axtarışlarına sizi sövq edəcək. Musiqişünas alim, bəstəkar və sevimli müəllim. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin müəlliminsiz, həm də tələbələrin sevimli müəllimi. Bu da hər müəllimə qismət olmur. O barədə çox rahatam. Bu gününüzə uzaqdan baxarkən istəyirəm bir monoloq söyləyəsiz. Gülnar Verdiyeva üz tutsun dinləyicilərinə, tamaşaçılarına, bəlkə tələbələrinə, kimə istəyirsə, necə istəyirsə bir monoloq söyləsin. Mən çox xoşbəxt anayam. Özümü xoşbəxt insan hesab edirəm əslində.
layiqli həyat yoldaşı olmuşam, uşaqlarıma analıq eləmişəm. Hətta kürəkənlərim də məni sevir. Onlarla da dostluq münasibətim var. Amma yenə də ona üst tutub mən deyirəm ki, hər şeyi vaxtında eləyin. Cavanlara da üst tutub deyirəm hamıya, heç nəyə gecikməyin. Mən auditoriya girəndə çox xoşbəxt daxil oluram ora. Çünki bilirəm ki, o tələbələrin üzündəki ifadə, o gülümsəmə, o mənə qarşı məhəbbətdən irəli gəlir. Mən onu demək istəyirəm ki, bu səhvləri heç kəs eləməsin. Hər şeyi vaxtında eləmək lazımdır. Yazırsan, yaradırsansa, onu da vaxtında üzə çıxartmaq lazımdır. Mənim indi kifayət qədər yaşım var. Mən indi tanınmışam, məsələn. Artıq mən onu düşünmürəm ki, yox, qoy, mən nahaq tanındım, kaş mən tanınmazdım, illər uzunu mən belə düşünürdüm ki... Peşmanlıq yaşamısınız. Elə peşmanlıq yaşayıram da. Elə yaşayıram indi də ki, mən axı, niyə mən belə elədim? Onda belə çıxır ki, sizi ifadə edən ən yaxşı mahnılarınızdan biri və bəlkə də elə birincisi biraz öncə haqqında danışdığımız Kaşkidir. Kaşkini mən çox sevirəm. Qızımın və öz ifamda qulaq asıram. Sanki kənardan qulaq asıram, kənar bir musiqi kimi. Kaşki vaxtımız biraz da olaydı və bu söhbəti biz uzun-uzadı davam edərdik. Amma zaman hakimdir. Təşəkkür edirəm. Çox sağ olun. Dəvətimi qəbul etdiniz. Çox sağ olun. Bu səmimiyyətiniz üçün minnətdaram. Çox sağ olun. Mən də minnətdaram ki, siz məni dəvət elədiniz bura. Mənim iç dünyamla əlaqədar nəsə soruşduz, öyrəndiniz. Mən də açdım, mənə elə gəlir ki, nəsə dedim. Dediniz, özü çox yaxşı dediniz. Bəlkə heç demədiyim şeyləri mən bu verilişdə dedim. Verilişin abu havasındandı, bəlkə sizin o sualları qoyuluşunuzdandı, nədənsə mən içimi açdım burada. Kaşki, tez-tez işlədirik bu kəlməni. Bəzən gecikirik, bəzən tələsirik və sonda bu sözə sığınırıq. Kaşki, üç nöqtələrlə bitir. Deyəcəyik, yəni zaman elədir ki, peşmanlıq da yaşayacaq, tələsəcəyik, gecikəcəyik. Bunlar yaşanandır. Əsas odur nəticə çıxarda bilək. Əsas odur növbəti addımlarımızı daha əmin ataq. Həyat davam edir. Biz yenə gələcəyik. Görüşmək ümidiylə. Kaşki dəniz olaydı, kaşki dəniz.